çox illər əvvəl bu Gülşən mənim evimdə olandan rəmiş dedi, rəmiş ağladı. Bu gülü? Bəli. Gülü de Gülşəndir ama gülünü rəmiş deyir ona. O da bütün Azərbaycan gülü dedi. Hardan tanıyordu ki rəmişi bu gülü? Rəmişlə onlar evli olublar. Əvvəl? İlk evlisi olub. Sonra ayrılıblar? Ayrılmayıblar. Dünən xanım danışdı ha. Hə. O xanımı. Bəli. Bilmirəm, deyə bilərəm, deyə bilmərəm. Deyə amma mən bu tarixi bilirəm. O xanım da məndən inciməsin. Danışanda qızım, tarixi unutmayın. Ağdam yoxdur, qonşular yoxdur. Elə bilirsiniz siz, amma bu həyat danışırlı baxın. O xanımı rəmiş, gülünün üstünə gətirin. Özdə hara? Gülünün evinə. Altı ay gülü o xanıma qulluq edir. Rəmişi o qədər sevir ki, gülü ona da dözüb. Ay Allah, ona görə deyirdi ki, mənim qulluqçum olub. Biz o yeri kəsdik. Kimin qulluqçusu olub? Qadın deyirdi ki, mən demə onu çıxardın. İndi artıq mənim lap yazığım gəldi gülüyə. Gör evinə gəlib, üstünə gəlib, öz də gülünün evinə. Gülünün evində, rəmişlə. Gülü də ona orada qulluq eləyirmiş. Yaşadığı yerdə bu qadın gəlib bu evə. Çox pis oldum. Qadının görüntüsünü göstərin, qadından danışırıq. Yalan da danışmasın, gülü onun qulluqçusu olub 6 ay. Ona qulluq eləyib. 6 aydan sonra rəmişi vurub aparıb. İndi sən siyasət zadavad, mənim diqqətmə sözümə bax. Aparıb eləmə evinə, atası evinə. Oğlan da doğub, Allah başa can veriydi. Kaş ki, sağ olaydı balan. Mən heç kimin balasını itirməyin demək. Amma sənin atan anan onu qovdu rəmişi. Özü dedi, atam gir dedi ki, rədd elə. Qovdular, niyə qovdular görürsən? Bir dəqiqə mənim sözümə, mənama qulaq as. Neçə, 33 il bundan qabaq. Mən bir gün gördüm ki, Gülşən yoxa çıxıb. Ay Gülşən, haradasan? Rəmişlə, Rəmişin qardaşı evində bunlar 33 il bundan qabaq görüşüblər. Və o gündür, bu gündür, onun valideyni dedi ki, Rəmişi yaxın qoyma, düzdürmü? O da Rəmişi qoymayıb. Sonra bir də gəldi, bir də atam gəldi, dedi ki, qoy, istəmirəm. Düzdür, Rəmişin bəzi xəsiyyətləri var, bilirik. Amma 33 il bundan qabaq, Gülüş, Gülşən, Gülü, öz şəxsi evində, özdə o evi mən, mənim yardımımla, Allah razı olsun, nazirin yanına girdim, Gülünün şəxsi öz evi, qəşək, yeni yasamalda, açar da gedib mən almışam, qapında mən rəhmətli kürəkənim, qızım, getdik, açdıq, şəx... Gülün xidmətlərinə görə verdilər o evi? İşdə növbədə idi, mən getdim, biraz qabağa saldırdım. Yəni, bu rəmişə görə verilən ev deyil. Yox, yox, yox. Gülü də mədəniyyət sahəsində çalışır. Xeyr, xeyr. Və bunu mədəniyyət sahəsində niyə verirlər ki, onları? Mədəniyyət sahəsində niyə verirlər? Dediniz, axı, getdim mədəniyyət nazirin. Mədəniyyət yox, bir nazirin yanına. Bir nazir, elə bilir, mədəniyyət nazirin. Yox, yox, Gülü texnologiyada çalışıb, telefon Hazından 20-30 il orada işləyib. Oradan veriblər evi onu. Hə, evi orada. Bəli, o evi almaq üçün mən getdim nazirə, xayiş elədim. Girdim belə kabinetinə, dedim, o evi çağırdım, verdilər. Ev Gülün adına verir. Gülünün adına, öz evi. Aydındır. Öz evi. Yeni yasamalda ikinci mərtəbədə. O başqa ev. Öz evidir. Bir otaq idi, Gül üçün onu iki otaq elədik. İndi orada yaşayırlar hal-hazırda. Yox, bir dəqiqə qulaq az. O xanım dedi ki, rəmişi atamgir qabül eləmədi. Amma qaçqınlar gəldi, Gülünün valideyni, zadı, qardaşı, zadı, evlatları gəldilər. Gülü onları əyaqladı, rəmişi tutdu. Və bir gün getdim ora, gördüm rəmiş oturub, intervü verirdi ki, məsələn, axşam səhər o evin açarı indiyə nə qədər ilə mənim sumkamdadır. Mən girdim içəri, gördüm rəmişi oturub, salamlaşdım, görüşdüm. Gülü mən çəkdi qoxunaya, mətbəxə, dedi ki, halallıq ver. Dedim, nə olub? Dedim, biz rəmişlə evlənirik və bu evi rəmiş satmaq istəyir. Dedim, niyə? O niyə dediyini mən burada da deməyəcəm. İstəmir Gülü, o bilsin. O söhbəti. O rəmişi qırmaq istəmir. Amma satıldı ev. Evi, dedim, halalın olsun. Sən neçə ildir mənim evimdə rəmiş deyirdin? Qızım, bugün rəmişlə evlənirsənsə, rəmiş nə deyirsə, o olacaq. Onda rəmiş şərt qoyub ki, biz evlənəcək, o halda ki, ev satılacaq. Yox, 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 yox. Yox, dedim, nəyə lazımsa deməyəcəm. Ev satıldı. Aydındır, aydındır. Gülünün şəxsi evi satıldı. Bəli. Sonra bunlar çox əziyyətlər çəkdilər. İllərlə dəniz qırağında, plajda yaşadılar. Bəli.